Memarlıq incisi yoxsa qanunsuzluq zirvəsi? Heydər Əliyev mərkəzinin kölgəsində gecəqondu mədəniyyəti. Bakının mərkəzində memarlıq dünyasının şah əsərlərindən sayılan Heydər Əliyev mərkəzinin bircə addımlığında Həsənoğlu küçəsində məşhur Nezih restoranının düz arxasındakı hündür mərtəbəli binanın damında baş verənlər şəhərsalma tarixinə düşəcək cürətdən xəbər verir. Təqdim edilən görüntülərə baxanda insan sadəcə heyrətə gəlir. Müasir hündür mərtəbəli binanın damında sanki göydələnlə kənd evini sintez eləmək istəyən bir dahi peyda olub. Binanın zirvəsində ucaldılan bu eybəcər mansardlar və plastik pəncərəli gözətçi budkaları paytaxtın estetikasına vurulan növbəti vizual zərbədir. Amma ən maraqlısı bu tikintinin eybəcərliyi yox, aidiyyatı qurumların bu mənzərə qarşısındakı möhtəşəm mavi sükutudur. Gəlin sual edək. Şəhərin göbəyində bu qədər dövlət qurumunun gözü qarşısında binanın başında bu boyda papaq necə qoyulub? Paytaxtın baş planından və estetik görünüşündən məsul olan Dövlət Şəhərsalma və Arxitektura Komitəsi görəsən Heydər Əliyev mərkəzi kimi strateji bir obyektin yanındakı bu memarlıq xəyanətin nə vaxt fərq edəcək? Yoxsa binaların damında icazəsiz artırmalar eləmək yeni şəhərsalma trendidir, biz xəbərsizik. Binanın yükdaşıyıcı konstruksiyalarına, seismik davamlılığına birbaşa təhdid yaradan bu əlavə tonlarla çəki hansı normativə uyğundur və Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyinin müfəttişləri bu binanın yanından keçəndə başlarını yuxarı qaldırmağı unudurlarmı? Rayon ərazisində icazəsiz bir daşın üstünə qoyulanda dərhal peyda olan Nərimanov rayon icra hakimiyyətinin yerli məmurları görəsən binanın damında aparılan bu qlobal tikinti layihəsini niyə görməzdən gəlirlər? Yoxsa binanın damı Nərimanov rayonunun inzibati ərazisinə daxil deyil? Bəs Bakı şəhər icra hakimiyyəti hara baxır? Paytaxtın ümumi nizami və binaların xarici fasadlarının toxunulmazlığı necə oldu? Damda kənd tipli mansard tikmək Bakının hansı estetik konsepsiyasına uyğun gəlir? Azərbaycan Respublikasının Şəhərsalma və Tikinti Məcəlləsi, həmçinin Mənzil Məcəlləsi açıq-aydın deyir ki, çoxmənzilli binanın damı sakinlərin müştərək paylı mülkiyyətidir və orada heç kim öz başına tikinti apara bilməz. Amma görünür, bəzi imtiyazlı şəxslər üçün qanunlar yalnız kağız üzərindədir. Binanın damını zəbt edib özünə xüsusi mülk ucaldan bu şəxs həm sakinlərin hüquqlarını tapdalayır, həm də dövlət qurumlarına meydan oxuyur. İndi isə maraqlıdır, aidiyyatı qurumları açıq-aşkar görünən bu qanunsuzluğu aradan qaldırmaq üçün hərəkətə keçəcəklər, yoxsa baxarıq, araşdırarıq bəhanələri ilə vaxt qazanmağa davam edəcəklər. Şəhərin mərkəzini gecəqondu məhəllələrinə çevirən bu zehniyyətə nə vaxt dur deyiləcək? Söz sizindir, hörmətli rəsmilər. Biz hər kəsin söz haqqını tanıyırıq, mövzuya yenidən qayıdacağıq.